Nikol Paşinyan Ermənistanın baş naziri seçildi. Yerli mətbuat bildirir ki, onun lehinə 59 deputat səs verib, 42 nəfər əleyhinə çıxıb. Paşinyana seçkidən qalib çıxmasında hakim Respublika partiyasından olan deputatların səsi kömək edib. Paşinyan Rusiyanın orbitindən çıxmaqla qərbə inteqrasiya olunmaq xəttini müdafiə edəcək. Bunu TOK TV-yə politoloq Natiq Miri açıqlamasında bildirdi. Qeyd etdi ki, Ermənistan Rusiya təzyiqləri ilə üzləşməyə məruz qalacaq və bu proses Azərbaycanın xeyrinə işləyə bilər. Bilirsiniz ki, Nikol Paşinyan qərbə inteqrasiya xəttinin tərəfdarı kimi çıxış edir. Əsas strateji hədəf də tədricən Rusiyanın orbitindən çıxmaqla qərbə inteqrasiya olunmaq xəttini müdafiə edəcək. Ona görə də bu siyasət yürüdüldükcə əmin olun ki, Rusiya tərəfindən ciddi təzyiqlərlə Ermənistan üzləşmək məcburiyyətində qalacaq. Və bu kontekstdə düşünürəm ki, bu proses Azərbaycanın xeyrinə işləyə bilər, inkişaf edə bilər. O mənada ki, bilirsiniz ki, Rusiya bütün məsələlərdə qərar verərkən yalnız və yalnız özünün geosiyasi maraqları kontekstində hərəkət edir. Bir zaman Afrində əməliyyat keçirmək üçün Türkiyəyə əməliyyat keçirmək haqqını tanıyan Rusiya, sabah Rusiyanın orbitindən çıxmaq istəyən Nikol Paşinyan hakimiyyətini cəzalandırmaq üçün Azərbaycana Dağlıq Qarabağda hərbi əməliyyat keçirmək üçün yaşıl işıq yandıra bilər. Ona görə də düşünürəm ki, Azərbaycan bu fürsətdən istifadə edib hərbi əməliyyat keçirmək deyil, müəyyən müddət gözləmə mövqeyində durmalıdır və düşünürəm ki, bu proses getdikcə Azərbaycanın xeyrinə inkişaf edəcək. Natiq Miri onu da əlavə etdi ki, Ermənistandakı eyferiya bitdikdən sonra böyük narazılıqlar yenə də baş qaldıra bilər. Təcili iqtisadi islahatlar aparılmalı və əks təqdirdə inqilab edən əhali bir çox çətinliklərlə üzləşəcək. O baxımdan düşünürəm ki, Nikol Paşinyanın rəhbərliyi elədiyi hökuməti çox çətin günlər gözləyir. Çünki Ermənistan kimi oligarxik bir sistemdə təcili iqtisadi islahatların aparılması və yeni bir iqtisadi sistemin oturdulması çox ağırlı bir proses olacaq. Və bu prosesdə Nikol Paşinyan nə qədər yetərli və deyək ki, bu məsələlərə nail olacaq, açığı bu çox böyük bir sual yaradır. Və düşünürəm ki, Ermənistan müəyyən dəyişikliklər ərəfəsində olsa belə Ermənistan əhalisi, xüsusilə də inqilab tərəfdarı, inqilab edən insanlar ən azından yaxın zaman çərçivəsində bir çox çətinliklərlə üzləşməyi göz önünə almalıdırlar. Bu çətinliklər çərçivəsində Ermənistanın iqtisadi blokadasından tutmuş Rusiyanın təzyiqlərinə qədər və maliyyə çatışmazlığına qədər bir çox problemlər təbii ki, Ermənistanı, bütövlükdə Ermənistan cəmiyyətini vura bilər.